Bugün Bakı Atatürk Liseyində Türk dünyasının dəyərli elm və ictimai xadimi, Türk dünyası araşdırmalar məkvinin qurucusu Turan Yazganın vəfatının 10-cu il dönümünə həsr olunan anım tədbiri keçirilib. Gəncəğaz xəbər verir ki, anım mərasimində Türk dünyası araşdırmalar məkvinin başkanı Kösan Yazgan, Atatürk Liseyinin direktoru Eyləm Gültəkin, Azərbaycan Türkiye evinin sədri Tənzilər Üstəmxanlı iştirak ediblər. İctimai xadim Turan Yazganla tanışlığının uzun müddətə söykəndiyini bildirən Azərbaycan Türkiye evinin sədri Tənzilər Üstəmxanlı öz çıxışında bildirib ki, Turan Hoca'nın illər öncə səsləndirdiyi fikirlər bugün öz reallığını tapır. Turan Hoca Azərbaycan və Türkiyənin birliyinin, Türk dünyasının birliyinin Türkiyə və Azərbaycan birliyindən keçəcəyini deyirdi. Və bu birliyin Türkiyə və Azərbaycan bir olursa, Türk dünyası onun ətrafında birləşər deyirdi. Və zaman göstərdi ki, Turan hocamız nə qədər haqlıymış. Turan hoca Türk dünyasını çox dərindən bilən və çox dərindən sevən və Türk dünyasının dildə və fikirdə bir arada olması üçün gerçəkdən əməldə iş görən və onun tohumlarını əkən bir fikir adamı idi, mütəfəkkir idi. Tədbir lise şagirdlərinin səsləndirdiyi şeirlər və mahnılarla davam edib. Qeyd edək ki, bugün öz imkanlarını genişləndirən lise Turan Yazganın bütün vəsiyyətlərinə əməl edir, bütün ideyalarının gerçəkləşməsi üçün var gücü ilə çalışır.